müstəqilliyin ilk illərində adətən ordumuz yox idi Azərbaycan ordusu. Gedib bizimkilər könüllü vuruşurdu, şəhid olurdu. O cümlədən mənim bacım oğlu da əyanında oxu-yoxu getdi, şəhid oldu misal Qarabağ cəbhəsində. Yəni, amma indi o vəziyyəti biz görmürdük son dövrlər. Açıq deyək, Türk ordusuna baxaq, köç götürürdük ki, orada şəhidə verilən qiymət, bütün rəhbər şəxslərinin, övladlarının iştirakı və indi birdən-birə hər hansı bir başqa bir məmurun deyil, birbaşa baş komandanın, öz oğlunun özdə ən döyüş, seçmə döyüş deməli, hissəsində, hərbi xidmətə başlamağın xəbərini hamımız gördük və açığını deyəcəm, Mehriban xanımın bir ana kimi köyrəldi orada, amma prezident qürurdan baxırdı və hissiyat edirdi. Və Paşinyan kimi sarsaqların ki, mənim oğlum Qarabağdadır. Buna demək istəyirəm ki, hələ bilmək olmaz, sənin oğlun güya Qarabağı müdafiə edir. Hələ bilmək olmaz, prezidentin oğlu gedib bu Qarabağı xilas edir bəlkə. Sənin orada ya meydun qaldı, ya özgə torpağında, Azərbaycan torpağında. Yəni, onun da cəzası olacaq. Yəni, çox ciddi, simvolik bir işarədir, nümunədir. Hamıya məsajdır ki, bütün şəxslər öz övladların hərbidə olsunlar. Şəxsən mənim övladlarımın ikisi də hərbidə olub, yaşı olanlar. Biri var, o da olacaq. Yəni, vətəni müdafiə əzizdir. Bayaq dediyim kimi, Rumıniyada anasını, balasını görməyə getmədilər. Vətən bildir Azərbaycan xilas edir. Vətən hər şeydən deməli, uzadır. Ona görə də bu nümunənin yüksək qiymətləndirir. Əsası onu təşkil edir ki, artıq Azərbaycan özünün iqtisadi və hərbi potensialını qurmur. Artıq prezidentin də istəyi ondan ibarətdir. Demək olar ki, çalışanım hər həftə, indi sabahda qismət olsa, mən gedim müəyyən bir kətdə görüş keçirirəm və orada da izah edəyəm ki, artıq məsələ 19-cu əsrdə Rusiyada xalqçılıq var, xalqın istək etmək. İndi bizim borcumuzdur, prezident də belə qoyur, biz də belə istəyirik ki, indi bir halda ki, iqtisadi potensialımız yaranır, 45 milyard dollara yaxın valyuta ehtiyatımız var, məcmu daxili məhsulumuz da o qədərdir, qeyri-neft sektorda müəyyən qədər inkişaf edir 8 ayda 11%. İndi lazımdır ki, dövlətimizin bu bazısı yaranından sonra xalq birbaşa özü istəyirəsin, fərd istəyirəsin. Cəmaat xalq istiləsin, onu özünün, misal üçün, ona görə o indi aqrar sektorun inkişafı, kət təsəlif və s. inkişaf elədikcə, deməli, bunlar onu daha çox, yəni açıq deyək ki, o yollardan, o barlardan, hasarlardan oyanır, evlərin içində yazsın bu xoş həyat, mehriban həyat bu. Yəni, bunun üçün çalışırıq, zatən indi, misal üçün, Cənab Prezident də dünən qeyd elədi, 600-dən yuxarı təkbuyu kənd yolları salınacaq. Kənd yolları nə deməkdir? İqtisadiyyatın inkişafı, mədəniyyətin inkişafı, sosial sferanın inkişafı, turizmin inkişafı və s. Deməli, və bütün sahələrdə bu yəni başlanıb, gedib və eyni zamanda çox ciddi iqtisadi baza mən deyəndə yaranıb təkcə bir maliyyə bazasını qeyd eləmək istəmirəm. Artıq deyək, Sumqayıtda, Mingəçevirdə, Bakıda görün nə qədər sənaye parkları, deyək ki, bizim agroparklar yaranır, bundan başqa neft kəməri, qaz kəmləri, dəmir yol xətti, yəni Trans-Xəzər münasibətləri, Xəzərin statusu məlum olması və bizim gələcəkdə vətənimizin inkişafının, hətta Qanqoq, Hanqoq deyək ki, Malayziya bir belə formatları var da inkişafın onlara uyğun. Bizim Azərbaycan modeli də inkişafı mümkündür. Samillərlə bağlı düşməyə Azərbaycan iqtisadiyyatına təsir edir. Amma neftdən asılı ölkələrin içərisində Azərbaycan bir növ ən yaxşı çıxış yolu tapanlardan oldu. Amma Azərbaycanda da dövlət rəhbərliyi, prezident də hər birimiz biz gördük ki, yüksək məmurlar buna hazır deyil. Yəni, o dəyişmək, hamısı arxayın olmuşdu, çoxlu pul gəlir, onun üzərində iqtisadiyyat qurur. Amma özün canını qoysun, çox güclü enerji sərf eləsin, ölkənin inkişafı üçün, belə deyək ki, yaxşı innovativ bir təklifləri olsun deyəsin, bu axsadır. Ona görə də Cənab Prezident 11 istiqamət üzrə proqram qəbullədi və onlardan biri də ən mühümü kadr islahatlarına bağlıydı. Və o kadr islahatları müəyyən qism keçirilib. Prezident seçimindən sonra xeyli dəyişikliyi oldu və davam da edəcək.
Amma bunlar mənə qane eləmir ona görə ki, institusional islahatlar daha çox lazımdır. Yəni, tək vətəndaş, vəzifəli məmurların dəyişməsi deyil. Biz də paralel strukturların aradan qaldırılması lazımdır. Məsələn, bizdə vitse-prezidentlər nə ilə məşğul olacaq, yəni nazirlər kabineti qalırsa elə. Amma bu da bir, yəni paralel strukturlar da xeyr. Bu necə işləyəcəklər, eyni işi görəcəklər. Və yəni başdan bu islahatlar davam eləməlidir. Yəni təşkilatı strukturlar aparılmalıdır. Müəyyən sistemli islahatlar hələ davam eləməlidir. Mənə elə gəlir ki, bu asan xidmət sisteminin hətta bir sıra ki, hələ ki, xalqı incidən tərəflər, xalqın narazı qaldığı müəyyən korrupsiya, rüşvətxorluq sahələri ki var, onları da vermək lazım buna. Ki, bunun xalqın canı qurtarsın bu məsələlərini. Yəni, məmurlar arasında da o islahatlar istər yüksək və orta pillə deməli, məmurlar arasında islahatlar davam eləməlidir. Yəni, zamanın tələbinə uyğun kadrlar qoyulmalıdır və s.